Investor şirkəti sizi salamlar. Dünya miqyasında, xüsusən də Amerikada artmaqda davam edən resesiya qorxuları, eləcə də inflyasiya ilə bağlı qeyri-müəyyənliklər fonunda avro dollar və funt dollar məzənələri son 20 ilin minimumlarına ticarət edilir. Baş verənlər qarşısında Avropa Mərkəzi Bankının öz səssizliyini qoruması isə avro dollar məzənnəsindəki eniş tendensiyasının dərinləşə biləcəyini proqnozlaşdırmağa imkan verir. Təhlillərə əsasən, avro dollar məzənnəsi 1.0180, funt dollar məzənnəsi isə 1.1800 ədlərinə qədər uzlaşa bilər. Bugün açıqlanacaq olan İngiltərədə tikinti, Amerikada isə xidmət sektorunda biznes aktivliyi indeksi göstəricisi, həmçinin Federal Ehtiyatlar Sisteminin son toplantısının protokolları investorların diqqət mərkəzində olacaqdır. İnvestorların artan resesiya qorxuları həmçinin qızıl qiymətlərində təzyiq altını saxlayır. Əgər qiymətli metalın bir uns üzrə qiyməti 1760 dollar həddinin altına düşərsə, eniş tendensiyası 1737 dolları kimi davam edə bilər. Əlavə məlumatlar üçün investors.az/xəbər saytına müraciət edə bilərsiniz. Investors investisiya şirkəti sizə yatırımlarınızda uğurlar arzulayır.